Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbərin növbəti buraxılışını təqdim edirik studiyada Mümtaz Xəlilzadə. Aprelin 14-də Prezident İlham Əliyevin ölkəmizdə rəsmi səfərdə olan Albaniyanın baş naziri Edi Rama ilə təkbətək görüşü olub. Cənab Başnazir, Azərbaycana xoş gəlmişsiniz. Sizi Azərbaycanda görməyimə çox şadam. Bu, bir-birimizi görmək və gündəliyimizdə duran bir çox vacib məsələləri müzakirə etmək üçün olduqca yaxşı fürsətdir. Sizin səfəriniz ölkələrimiz arasında siyasi dialogun yüksək səviyyəsini bir daha nümayiş etdirir. Biz dəfələrlə görüşmüşük, bir çox hallarda telefon əlaqəsi yaradırıq. Eyni zamanda beynəlxalq tədbirlər çərçivəsində də bir-birimizi görmə imkanından hər zaman istifadə edirik. Əminəm ki, bu səfər iki tərəfli əlaqələrimizə yeni təkan verəcək. Biz regional inkişaf və dünyanın gündəliyində olan başlıca məsələləri müzakirə edəcəyik. İki tərəfli münasibətlərimizə gəldikdə, mən məlumatla tanış oldum və əlbəttə ki, biz ticarət dövriyyəmizin artırılması üzərində çalışmalıyıq. Rəqəm olduqca kiçikdir, lakin hesab edirəm ki, burada artım potensialı var və biz bunu bugün müzakirə edəcəyik. Əlbəttə, enerji sektorunda əməkdaşlığımız haqqında da danışacağıq. Bir ildən artıq müddətdir ki, Azərbaycan Avropaya təbii qazın ixracatçısına çevrilib və Albaniya hər zaman bu təşəbbüsü dəstəkləyib. Ölkənizin yüksək səviyyəli nümayəndələri Cənub Qaz Dəhlizi Məşvələt Şurasının iclaslarında hər zaman iştirak edib və həmin layihənin icrasına öz böyük töhfəsini verib. Yəni, biz bu tarixi layihəni icra etmiş ölkələrdən ibarət olan komandadayıq. Hesab edirəm ki, bugün Cənub Qaz Dəhlizi və xüsusilə də Trans-Adriatik boru kəmərinin əhəmiyyəti daha qabarıq görünür. Bu əməkdaşlığımızın ən yaxşı sahələrindəndir ki, burada böyük artım potensialı var. Bizim nümayəndələrimiz enerji əməkdaşlığımız ilə bağlı daha geniş portfelə malik olmaq istiqamətində görüşlər keçirir. Bura təbii qaz, tranzit, təchizat və elektrik enerjisi daxildir. Və bu, həqiqətən də bizim iki tərəfli gündəliyimizin əhəmiyyətli hissəsini təşkil edə bilər. Əminəm ki, hazırda danışıqlar mövzusu olan məsələlər yeni inkişafla nəticələnəcək. Hesab edirəm ki, biz həmçinin qarşılıqlı sərmayə qoyuluşu imkanlarını müzakirə edə bilərik. Turizm sahəsində biz vətəndaşlarımıza müxtəlif imkanlar yarada bilərik. Ümumilikdə isə bu görüş daha geniş mənada tərəfdaşlığımıza nəzər salmaq və gələcəkdə yaxşı nəticələr əldə etmək baxımından təkan vermək üçün yaxşı fürsətdir. Sizi görməyimə şadam, bir daha xoş gəlmişsiniz. Təşəkkür edirəm, cənab prezident. İlk növbədə uzun illərdən sonra vəziyyətin dözülməz həddə çatması nəticəsində ölkənizin ərazisinin bir hissəsini uğurla geri qaytardığınız dövrdə burada olmağımdan çox məmnunam. Bildiyiniz kimi, Albaniya ATƏT-in sədri və hazırda BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü kimi hər zaman Azərbaycanı, həqiqəti və ölkənizin tarixi hüquqlarını dəstəkləyir və bunu etməyə davam edəcək. Biz sizin qonşunuz Ermənistanla sülhə və uzunmüddətli əməkdaşlığa yönəlmiş olduqca nümunəvi səylərinizi alqışlayırıq.
Aynı zamanda xoşbəxtlikdən Türkiye kimi dövlətin simasında güclü körpüyə malikik. Qəti şəkildə inanıram ki, sizin də qeyd etdiyiniz kimi biz daha çox işlər görə bilərik. Əlbəttə, əməkdaşlığımızın artırılması potensialına malik sahələr var və mən bununla bağlı sizin fikirlərinizi öyrənmək, habelə perspektivləri müzakirə etmək arzusundayım. Bundan əlavə, heyətlərimiz müzakirələr aparır və görək, istər enerji, istərsə də turizm sahəsində hansı nəticələr əldə olunacaq. Covid artıq bir növ sakitləşir və ümid edirəm ki, siz Albaniyaya səfərə gələcəksiniz. Cənab Prezident, gözəl paytaxtınıza ilk qədəmlərimizdən bizə göstərilən bu yüksək qonaqpərvərliyə görə bir daha təşəkkür edirəm. Sonra Prezident İlham Əliyevin Albaniyanın baş naziri Edi Rama ilə işçi naharı oldu. Prezident İlham Əliyev Pakistan İslam Respublikasının baş naziri Şahbaz Şərifi baş nazir vəzifəsinə seçilməyi münasibəti ilə təbrik edib. Dövlətimizin başçısı məktubunda bildirib ki, möhkəm dostluq və qardaşlıq, strateji tərəfdaşlıq səviyyəsində olan Azərbaycan-Pakistan əlaqələrinin bugünkü səviyyəsi məmnunluq doğurur. İnanıram ki, iki tərəfli və çox tərəfli qaydada əməkdaşlığımız xalqlarımızın mənafelərinə uyğun olaraq bundan sonra da inkişaf edəcək və genişlənəcək deyə Prezident İlham Əliyev qeyd edib. Türkiyəli məktəblilər Prezident İlham Əliyevə məktub yazaraq Qarabağın işğaldan azad olunmasına çox sevindiklərini və nə vaxtsa ora səfər etməyi arzu etdiklərini bildiriblər. Məktuba dərhal reaksiya verilib. Bəs məktəbliləri dövlətimizin başçısına məktub yazmağa sövq edən nə olub? Bütün bu detallar növbəti reportajımızda. Türkiyə, Kastamonu şəhəri, Quzeykənd İbtidai Məktəbi, 4-cü sinif şagirdləri. Onlar deyirlər ki, dərsdə Amerikalı bir uşağın Atatürkə yazdığı məktubdan təsirlənərək dövlət başçılarından birinə məktub yazmaq istəyiblər. Sinif olaraq qərara gəliblər ki, məktubu məhz Prezident İlham Əliyevə yazsınlar. Qarşıdakı tətil günlərini bu məktəblilər xüsusi səbirsizlik və həyəcanla gözləyirlər. Çünki onlar Azərbaycana dəvət ediliblər və qarşıdakı günlərdə Bakını, hətta işğaldan azad edilməsinə çox sevindikləri Şuşanı ziyarət edə biləcəklər. Bu mektup öğrencilerimizin eseridir. Yani öğrencilerimiz tarafından kaleme alınmış. Zaten gönderdiğimiz mektubun orijinalinde de kurşun kalemle, öğrenci yazılarıyla ve öğrenci cümleleriyle ifade edilmiş bir mektuptur. Zannedersem karşı taraftan böyle bir teklifin gelmesi, geziye davet edilmemizin sebebi de bu. Tamamen samimi ve öz duyguların ifade edilmesi diye belirtebilirim. Mektubu bir İdeaki Türkçe dersinde yazdık ve gönderdik öğretmenimiz sayesinde. Ondan sonra birkaç ay sonra mektuba cevap geldi. Azerbaycan'ın tarihi yerlerini çok merak ediyorum. Savaş döneminde Azerbaycan'ın zaten kazanacağını biz zaten biliyorduk. Karabağ topraklarına alacağınızı biliyorduk. Paytaxtımızla bir neçə gün ərzində yaxından tanış olan məktəblilər və onların müəllimləri, valideynləri Füzuliyə və Şuşaya səfər ediblər. Məktəblilərin Füzuli hava limanı ilə tanışdıqlarını isə elə öz təəssüratları ilə təqdim edirik. Sonra məktəblilər Şuşaya səfər etdilər. Burası durduğunuz yer Xanlıqın ərazisidir. Şuşaya gələn məktəblilər Natavanın evi ilə tanış oldular. Onlara Xan qızı və onun evinin tarixi barədə məlumat verildi. Xan qızı Xurşudbağ Natavanın evi dünyaca məşhur şairə. Bakı və Şuşa çox gözəl şəhərlər, mimarisi ilə, denizi ilə.
Məktəblilər işğal dövründə ermənilər tərəfindən güllələnmiş və azad olunandan sonra yenidən öz vətənlərinə qaytarılmış, güllələnmiş heykəllərlə də tanış oldular. Biz sınıf arkadaşlarımla veya bilgisayardan, tabletten, telefondan veya araştırdık şişe ve gayet de çok beğendik. Buraya geldiğimizde de gerçekten çok güzeldi. Peki neleri gördün şu ana kadar? Nelere gittin? Şişe Kalesi'ni gördük. Sonra padişahın kızının evini gördük. Türkiye'li şagirdler tarihi Yuxarı Gövhər Ağa Məscidinde de oldular. Şuşa ile ilgili çok güzel bilgiler öğrendim. Şuşa'da yetişen birçok musiki üstadı dehası olduğunu öğrendim. Hatta Milli Marş'ın bestecisinin ve söz yazarının da buradan olduğunu öğrendim. Sonra Bülbül'ün ev muzeyine geldiler. Ekspertler var, onlarla sizi tanış edeceğim. Mektebliler dahi şairimiz Molla Pənah Vaqifin məqbərəsində de oldular. Burada yaşanmış tarixi faktlarla bağlı onlara məlumat verildi. Təbii ki, Şuşaya gəlib Cıdır düzündə olmamaq mümkün deyil. Elə balaca qəhrəmanlarımızın da Şuşada getdikləri növbəti ünvan Cıdır düzü oldu. Yusuf Qaraca, Niftullah Məmmədli, ASTV Xəbər. Belə hörmətli tamaşaçılar, təqdim edəcəyimiz xəbərlər bu qədər. Diqqətinizə görə minnətdarıq. Sağ olun.